Hal-hazırda exit poll keçirən qrup gəlib. Nə deyim, Bir dəqiqə üzrəsin. Hansı təşkilatdır? Hansı təşkilat keçirir exit poll? Bilmirəm, hansı təşkilat? İnsan resursları. Fransanın elmi tədqiqat institutunun illər exit pollçılarıdır. İndi bu dostlar bu soyuqda, çöldə öz işlərini görməli olacaqlar. Bizə yer yoxdur, içəridə oturmaq, ürəyim qurban. Necə? Yer yoxdur ki, bizə... Siz kimsiniz, müşahidəsiniz? Hansı, kimiz, öz təşəbbüs... Yer, tələb eləmişsiniz yer? Yox, Yox, siz soruşun da, məntəqə sədri var, soruşun onunla. Deməli, dostlar, bir eyni heyətdə 22 saylı seçki məntəqəsi, 23 və 24 saylı seçki məntəqələrdir. Bir məktəbdədir, hələ bunun o birisi tərəfində 25 də var. Yəni, o iki qapı, elə bil, indi açılan qapı 24 saylı seçki məntəqəsidir. Bu birisi də 23 saylı. Yəni, elə yaxşı quraşdırılıb, yəni bu qapıdan çıxdı, o qapıya girdi, o qapıdan çıxdı, bu qapıya girdi. Bu, belə bir mənzərədir. Siz niyə keçmirsiniz içəri? Keçirdən qoyu vaxtdan var. Şəhərdəsən. Və burada nə yəsindən? Bıraxmırlar. Necə bıraxmırlar? Siz ki... Keçir içəri. Dedim ki, orada iki nəfər olmalıdır. Siz kimsiniz? Kərim, Ümit Partiyası. Ümit Partiyası səlahiyyətli nümayəndə. Niyə bıraxmırlar? Bir iki orada iki nəfər olmalıdır çünki. Siz səlahiyyətli nümayəndə 22 səlahiyyətli nümayəndəni bıraxmayıb. Gəl bıraq. Bir dəqiqə. Hamısı burada deyil. Hamısı burada. 22 saylı məntəqə bu. Siz də? Səlahiyyətin mühəndəsiniz, niyə keçməmişsiniz içəri? Necə? Niyə bıraxmırlar ki? Bir burada iki nəfər qeydiyyatdadır. Bir müşahidəçi, bir məşvərətçi. Yox, səlahiyyətin mühəndə. Qeydiyyatdan keçir. Komissiya sədri kimdir? Afanın necə bilir? Salam, Tərhan xanım. Tərhan xanım, mən mediyadanım, jurnalist. Müşahidəçilər, səlahiyyətli nümayəndələr içəri bıraxılmayıb və deyirlər, bizi içəri bıraxmırlar. Niyə? Mən çox xahiş edirəm. Mən dedim, Mən mediyadan gəlmişəm əslində, yəni mən öz işimi görürəm. Siz niyə bıraxılmır içəri? Səlahiyyətli nümayəndələr və... Mən sizə sözümü dedim də. Bütün məntəqələrdə səlahiyyətli nümayəndələr içəri buraxılır. Sizin məntəqədə niyə buraxılır? Heç bir məntəqə. Mən başqa məntəqələrə cavab deyirəm. Mən öz məntəqəmə cavab deyirəm. Bu məntəqə özəl bir qanun işləmir. Mən çox xahiş edirəm, bizim işimizə mani olursunuz siz. Baxın, biz deyirik ki, səlahiyyətli nümayəndələri qeydiyyatdan keçiririk. Siz biz baxırıq ki, siz hətta öz təşəbbüsü olanları da buraxmırsınız. Başqa namizədlər də buraxmırsınız. Məsələn, öz təşəbbüsü ilə olanlar var, öz təşəbbüsü ilə olur. Öz təşəbbüsü ilə bu yoldaşı deyil mən öz təşəbbüsü ilə. Məsələn, deyil məni buraxmır. Ay, yoldaş, öz təşəbbüsü ilə kimidir burada gələn buraxmır? Gəlin, gizim qeydir, mən ki, sizə qədər. Öz təşəbbüsü ilə. Tərhan xanım, o səlahiyyətli nümayəndələri niyə bıraxmırsınız? Sadəcə, yəni, sizin fikrinizi bilək də biz. Səlahiyyətli nümayəndələr hansı partiyadandır? Hansı partiyadır? Ümid Partiyası. Ölkə özə səlahiyyətli nümayəndələrdir. Gəl səlahiyyətli nümayəndələrdir. Yəni, belə başa düşdüm ki, problem yoxdur da.
Oturacaqlar. İndi gələcəm, qoy bunu bitirim. Verin vəsiqəni bir dəqiqə. Çox xahişəm, bir dəqiqə. Bizim işimizə mane olursunuz. Ver görün. Buyur. Məmmədli Cəmil Qiyasov. Media kimi qeyddir? Yox, buyurun, bu şəxsiyyət vəsiqəm. Bu media, bu da müşahidəçi. Baş üstə. Hər ehtimala qarşı bütün sənədləri götürmüşəm ki, hansı sizə lazımdır, onu yazın. Qardaş, bir-bir gəlin. Heç bir şey. Bir də seriya. Burada nömrəni siz yazın. Yəni, aşağıda nömrəsi vəsiqə. Əvvə istəyirsə yazın, istəyirsə heç yazmayın. Bu boş şeydir yəni. Burada nə var? Tərənə xanım, yəni problem özəlliyini tapdı, yoxsa necə? Tərənə xanım, yəni səlahiyyətli şəxslər artıq buraxılır, yoxsa necə? Səlahiyyətli şəxs, qeydiyyatdan keçərsən, edə bil ki, onun ardınca sən keçsin. Yox, hərəsi bir partiyadır, deyəsən. Mən bilmirəm, bunları tanımıram, heç bilmirəm. Mən mediyayam, mənə adam çöldə görürəm ki, səlahiyyətli şəxsi buraxmırlar, çəkirəm. Kimin səlahiyyətli şəxsisən? İqbal Ağazadənin səlahiyyətli şəxsi. Buyurun. Yerdə qalanlar kimindir Allah? Öz təşəbbüsümüzlə gəlmişik. Hə? Öz təşəbbüsümüzlə gəlmişik. Siz səlahiyyətli nümayəndə hardandır? Ümid Partiyası. Ümid Partiyası. Siz də? Öz təşəbbüsümüzlə gəlmişik. Yəni, gedin də, yəni yaxınlaşın, qeydiyyatdan keçin. Yəni, olmasa, mən yenə də çöldəyəm, yəni burada yox. Görürsünüz dostlar. Yəni, görüntü, belə deyək, indidən artıq İqbal Ağazadənin müşahidəçi və səlahiyyətli nümayəndələrinə qarşı olan davranış onu göstərir ki, artıq başqa şeylər tapışırılıb deyəsən. Hələ imanımızı yandırmaq istəmirik. Girək baxaq, bu birisində nə var, nə yox.